Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakıda həmyerlisinə 2009-cu il təvəllüdlü Zəhrəyə qarşı cinsiz zorakılıq etməkdə təqsirləndirilən Əfqanistan vətəndaşı Rahimi Mahdiyə hökm oxunub. Oxu24.com xəbər verir ki, hökm Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Rasim Sadıxovun sədrliyi ilə keçirilən iclasda elan olunub. Hökmə əsasən Rəm Mahdi 8 il müddətinə azadlıqdan məhrum edilib. İttiham aktına əsasən 1989-cu il təvəllüdlü Rahimi Mahdi cins istəyini pozğun formada təmin etmək məqsədi ilə Bakıda kirayə yaşadığı ünvanda uşağının 40 gününün çıxması münasibəti ilə keçirdiyi qonaqlıq zamanı özünün yataq otağında 14 yaşına çatmayan 2009-cu il təvəllüdlü tanışının köməksiz vəziyyətindən istifadə edib. Əli ilə qolundan dartaraq zor tətbiq etməklə ona qarşı seksual xarakterli zorakılıq hərəkətləri edib. Qeyd edək ki, hadisə 2019-cu il iyunun 21-də olub. O, zərər çəkmişin qanuni varislərinin şikayəti əsasında həbs olunub.